Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam bu gün dünyaya baxışda izləyəcəksiniz. Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Trump Suriyaya qarşı raket zərbələri barədə xəbərdarlıq edib. Dünyanın ən yaşlı insanı Yapon kişi oldu. Azərbaycanda növbədən kənar prezident seçkiləri üzrə səs vermə keçirilir. Seçkilərdə 8 namizəd iştirak edir. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib ki, seçkilərə hazırlıq yüksək səviyyədədir. Bütün məntəqələr səs vermək üçün açıqdır. Azərbaycanda 5.309.434 seçici var. Səs vermək 125 seçki dairəsi üzrə 5.641 seçki məntəqəsində keçirilir. Seçkiləri izləmək üçün 894 beynəlxalq, 58.175 yerli müşahidəçi akreditə olunub. Kadrlarda prezidentliyə namizəd Zahid Orucun 3 saylı Nəsimi Səbali seçki dairəsinin 18 saylı seçki məntəqəsində səs verdiyini müşahidə edirsiniz. Seçki məntəqələrinin bəzilərində aktivlik müşahidə edilsə də, digərlərində yüksək aktivlik müşahidə edilməyib. Məntəqələrdə yerli və beynəlxalq müşahidəçilər var. Yerli müşahidəçi Adilə Yaqubova Amerikanın səsinin müxbirinə qanun pozuntusu qeydə almadığını bildirsə də, seçkilərdə iştirak edən namizədlərin sayını dəqiq bilmir. Müşahidəçi seçkiləri? Müşahidəçi, bəli. Hansı namizədin müşahidəçisiniz? Yoxsa özünüz müstəqil müşahidəçisiniz? Müstəqil müşahidəçi. Səs vermə necə keçir? Səs vermə əla keçir. Hamı çox yaxşı gəlir. Səhər deyərəm ki, adamlar çox evi gəlmişdilər, çox adam gəlmişdi. Bizim veteran təşkilatının üzvləri, Aypara Cəmiyyətinin üzvləri də burada çox aktiv iştirak edirlər. Neçə namizədlə səs verilir burada? Neçə namizədə? Siz hansı rayonlar? Mən özümü təqdim elədim. Amerikanın səsi radiosunun başında. Dünyanın qarşısında Amerika. Burada provokasiya misal. Geçsin, gör nə qədər Suriyada uşaqlar zəhərlənir. Atomlu şey, kimyəvi silahlar. Bir demokrat yolu gəlmir. Cavab vermir. Provokasiya. Bugün Azərbaycanda prezident seçkiləridir. Seçkilərdən nə gözləyirsiniz? Seçkilər sizin həyatınızda nə dəyişiklik edəcəkdir? Nə deyim? Bilmiyorum, ən azı yaxşı bir dəyişiklik olar. Yəni, başqa bir şey gözləmir. Təbii ki, mənfi bir şey gözləyə bilmərik. Yaxşı bir şey gözləyirik. İnşallah ki, yaxşı bir şey olar. Yəni, konkret nə gözləyirəm deyə bir şey fikirləşməm ki, mənə ki. Səs vermədə iştirak edib ki? Bəli, iştirak etdim. Hal-hazırda səs vermədən gəlirəm. Neçə nəfər seçkilərdə iştirak edir namizəd kimi? Namizəd olaraq dəyəkən sayına o qədər fikirləməm. Adlarını deyə bilərsiniz? Xeyr. Görək də, nə dəyişiklik olar? Namizədləri tanıyırsınız? Bir dənəsini tanıyıram. Hansını? O da İlham Əliyev. Başqa var ki. Səs veribsiniz? Səs çoxdan, səhər-səhər, tezdən. Bəs seçkidən nə gözləyirsiniz? Nə gözləməliyik seçkidən? Sizin həyatınızda hansı dəyişikliklər etməlidir bu seçkilər? Görək də inşallah, bir seçilsin, görək nə dəyişiklik edir. Seçkilərdən ilki ilə bir çox yaxşı keçdi, gələn il bundan da yaxşısın, gözləyirəm. Məsələn, nə gözləyirsiniz? Sizin həyatınızda nə dəyişiklik etməlidir? Mənim həyatımda pensiyadayım. Eğer imkan olsa pensiyada bir balaca pensiya atma. Ayrı bir şey yok. Yani gözleyeceğim. Təmin edir mi pensiyanız sizi? Şimdi ben de böyle ne gözleyeceğim? Hani pensiyelerim işlemişim her bir beşi liftan elinde. Lift dostlar. Şimdi gözleyeceğim. Sağ ol salamaklı. Karabağ muhabbesi. Karabağ yerine alak. Ben özüm öyle adamlıyım. Aslında. Bu evde oldu. Gelir orada, o İsa Qurağında bir kebap yax. Yaxşı şeyler. Məsələn, nə gözləyirsiniz? Birinci priz bizim ölkəmizin həmən amanlığı əsas. Kim seçiləcək bugün, bir Allahın köməkliyinə.
yenə necə İlham Əliyev keçirmişdi, hələn ki, keçirsin bizim işlərimizi. Çox, əsas odur. Namizətləri tanıyırsınız, neçə namizət iştirak edir seçkilərdə? 6 nəfər. Adlarını deyə bilərsiniz? Yox, adlarını yalan deyərəm, indi bugün Allah qoysa gedəcəm mən. Hələ gedməmişim. Səs verməyə mi gedəcəm? Allah qoysa gedəcəm, bəli. Səs vermədə iştirak edirsiniz? Bəli, edəcəyim. Edəcəyiniz. Neçə namizət iştirak edir seçkilərdə? Tam bilmirəm, hamısını tanımıram. ATƏT-in ümumi qısa müddətli missiyasının rəhbəri Portuqaliyalı deputat Nilza de Sena ümid edir ki, sakit və dinc şəraitdə seçki günü olacaq. Bu dəqiqə seçki prosesi ilə bağlı çox şərh verə bilməyəcəm. Ümid edirəm ki, bu seçkilər insanların seçim və iradəsini ifadə edəcək. Bütün Azərbaycan xalqı ilə həmrəyliyimi ifadə edirəm və xoş niyyətlərimi çatdırıram. O seçki məntəqəsində jurnalistlərə deyib. ATƏT-in Parlament Assambleyasının müşahidə missiyasının rəhbəri İsveçrəli deputat Klener Nellen deyib ki, ATƏT Azərbaycanda 1995-ci ildə müşahidə missiyası həyata keçirir. Mən bugün saat 7:30-dan səsvermə məntəqəsinin açılışında iştirak etmişəm. Müşahidəmizi davam etdiririk. O qeyd edib. Tapdıq Fəradoğlu, Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün. Trump Suriyaya qarşı raket zərbələri barədə xəbərdarlıq edib. Rusiyanın Livandakı səfirinin Rusiya hərbi qüvvələrinin Suriyaya atılacaq raketlərin vurulacağı barədə xəbərdarlığından sonra ABŞ prezidenti Donald Trump çərşənbə günü bildirib ki, Rusiya hazır olmalıdır, çünki onlar gələcək. Siz qazla insanları öldürən və bundan həzz alan heyvanla tərəfdaş olmalısınız, deyə Trump Twitter səhifəsində mesajında yazıb. Rusiya buna cavab olaraq ABŞ raketlərinin Suriyanın legitim hökuməti deyil, terrorçuları hədəf almalı olduğunu bildirib. Kremlin sözcüsü Dmitri Peskov çərşənbə günü bildirib ki, Suriya münaqişəsinə cəlb olunmuş bütün tərəflər regionda sabitliyin pozulmasına gətirib çıxara biləcək hərəkətlərdən çəkinməlidirlər. Bundan bir neçə saat sonra Rusiya hərbi qüvvələri Duma şəhərində əskəri qüvvə yerləşdirəcəyini elan edib. Rusiya hərbi qüvvələrin şəhərdə təhlükəsizliyi təmin edəcəyini bildirib. Suriya ilə bağlı gərginlik keçən həftənin şənbə günü Dəməşq yaxınlığında Şərqi Qutta bölgəsindəki Duma şəhərində azı 40 nəfərin ölümü ilə nəticələnən ehtimal edilən kimyəvi hücumdan sonra daha da artıb. Dövlət xəbər agentliyinin verdiyi məlumata görə Suriya ABŞ-ın raket zərbələri haqqında hədələrini vəziyyətin məsuliyyətsiz cəsinə gərginləşməsi kimi dəyərləndirib. Birləşmiş Ştatlar və onun müttəfiqləri Suriya hərbi qüvvələrini məsul tutub. Suriya və Rusiya isə prezident Bəşar Əsəd hökumətinin hərbi qüvvələrinin kimyəvi hücum törətdiyini inkar edir. ABŞ prezidenti Donald Trump seksual münasibəti qarşılığında porno ulduza 130 min dollar verdiyinə dair dəlillər axtarmaq üçün onun şəxsi vəkilinin ofisinə və evinə edilən reydlərdən qəzəblənib. Xüsusi məsləhətçi Robert Mueller vəkil Michael Cohen'in 2016-cı ildə keçirilən prezident seçkilərindən bir neçə gün əvvəl etdiyi əməlinə dair narahatlığa diqqəti çəkib. Lakin baş prokuror mavini Rod Rosenstein reydin keçirilməsi üçün müraciət edib. Bir çox ekspert hətta Trump Mueller vəzifəsindən azad etmək istəsə belə o bunu baş prokuror mavini Rod Rosenstein'in vasitəsilə etməli olduğunu deyir. Rosenstein isə bunu etməkdən imtina edə bilər. Baş prokuror Jeff Sessions özünü Rusiya təhqiqatından diskvalifikasiya etdikdən sonra Rosenstein bu işə təyin edilib. Prezident Sessions'ın özünü bu işdən diskvalifikasiya etməsini bağışlamayıb və onun bu əməlini böyük səhv adlandırıb. Dünyaya baxış web xəbəri bülteni izlərsiniz. Əl-Cəzairdə hərbi təyyarə qəzaya uğrayıb. Müdafiə Nazirliyinin bildirdiyinə görə təyyarədə olan 257 nəfər həlak olub. Təyyarə paytaxt Əl-Cəzairdən 25 kilometrlik məsafədə yerləşən Bufarik hərbi bazası yaxınlığına düşüb. Ölənlərin 247-si sərnişin, 10 nəfəri uçuş heyətinin üzvü olub. Onların əksəriyyəti əskər və onların ailə üzvləridir. Kimliklərinin müəyyən edilməsi üçün cəsədlər xəstəxanaya aparılıb. Təyyarə cənub-qərbi Tinduf şəhərinə istiqamət almışdı. Qəzanın səbəbləri bəlli deyil. 112 yaşlı Yapon kişi dünyanın ən qoca adamı kimi qeydə alınıb. Guinness-in rekordlar kitabı Masazo Nonaka'nın şərəfinə çərşənbə axşamı Yaponiyanın şimalında yerləşən Hokkaido adasında mərasim təşkil edib. Nonaka kurort mərkəzində menecer işləməzdən əvvəl fermer və odunçu kimi fəaliyyət göstərib. Onun 5 övladı var. Nonaka hazırda kiçik ferma şəhərində yaşayan 800 yaşlı insandan biridir. Bundan əvvəlki ən yaşlı insan da 116 yaşlı Yapon idi. Dünyanın ən yaşlı insanı isə 122 yaşlı fransız qadın olmuşdu.
Mühüm xəbər ve reportajlarımızı, habelə bloglarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org'dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından sizə sağlaşıram. Salamat qalın.